Var gəlir bu bağların təbiətindən. Coşub daşmağım var, solmağım var. Sözdən öz ömrüm bir heykal yonub. Gözəllik önündə heyrətdən donub. Arı tək çiçəkdən çiçəyə qonub. Dədə ocağından köz almağım var. Suyam damla damla daşdan çıxmışam. Gözəm göz yaşayam yaşdan çıxmışam. Bir qarlı boranlı qışdan çıxmışam. Təzə çiçəklənib yaz olmağım var. Duyğular bağında güllər bitirib. Bir ömrün içində min ömür sürüb. Şair tək əlinə qələm götürüb. Aşiq tək sinəmə saz almağım var. Bənzər xəyalımız uçan quşlara. Tarix qiymət verər uca başlara. Ulu qayalara, qızıl daşlara. Qədim əlifba tək yazılmağım var. Qədim əlifba tək yazılmağım var.